Beynəlxalq Müəllimlər Günü Lənkəranda da qeyd olunub, tədbirdə ötən dərs ilindəki uğurlardan da danışılıb, bir qrup müəllimə fəxri fərman və mükafatlar təqdim olunub. Lənkəran şəhər Heydər Əliyev mərkəzində təşkil olunan tədbirdə çıxış edənlər Əlamətdar gün münasibəti ilə müəllimləri təbrik edib, son illər rayonda təhsilin inkişafı, onun maddi-texniki bazasının möhkəlləndirilməsi sayəsində görülən işlərdən, müəllimlərin qazandığı uğurlardan danışdılar. Qeyd olundu ki, ölkəmizdə müəllim əməyinə həmişə yüksək qiymət verilir. Görülən məqsəd yönlü tədbirlərin nəticəsidir ki, ümumi təhsildə keyfiyyət ilə elan edilən ötən tədris ilə Lənkəran təhsili üçün uğurlu keçib. Lənkəranı təmsil edən 15 şagird Respublika Fənn Olimpiadalarında 1-3-cü yerləri tutub. Buraxılış imtahanlarının nəticələri də əvvəlki illə müqayisədə həm 9-cu həm də 11-ci siniflərdə 4-5% yüksək olub. 3 şagird tam orta təhsili qızıl medalla başa vurub. İlk dəfə olaraq 2 məzun 700 bal nəticə göstərib. Tədbirdə qeyd edildi ki, ölkə başçısının məlum sərəncamlarına uyğun olaraq Türkəncil, Cidi, Köhnə Gəgir və Alazəpin kəndlərində modul tipli məktəblərin və Gəgiran dağ məktəbi üçün 264 yerlik yeni tipli məktəb binasının tikintisi davam etdirilir. Daha sonra təhsildə fərqlənən müəllimlərin bir qrupuna Lənkəran şəhər icra hakimiyyətinin və təhsil şöbəsinin fəxri fərmanları qiymətli hədiyyələr təqdim edilib. Mən bütün Azərbaycan müəllimlərini bu bayram münasibəti ilə təbrik edirəm. Onlara ən əsas can sağlığı arzu edirəm. Mənim üçün də böyük töhfə oldu. Əməkdar müəllim adını qazandım. Çox sevinirəm. Mən bugün tərəqqi medalına layiq görülmüşəm. Hörmətli Prezidentimiz tərəfindən. Buna görə çox qürurluyam. Əminəm ki, bundan sonra öz işimdə bu etimadı doğrultmağa çalışacağım. Və sonunda bütün kolleqalarımı ürəkdən təbrik edirəm. Öz çətin və şərəfli işlərində uğurlar və can sağlığı hazırlayıram. Tədbirin sonunda qeyd edildi ki, 2018-2019-cu tədris ilində Lənkəran təhsil şöbəsi uğurlarını daha da artıracaq. Eyüb Məmmədov, Tural Kərimov, Rəcəb Hüseynzadə, Lənkəran.